Xoş gördük dəyərli izləyicilər, sorğu-sual verilişini izləyirsiniz. Sorğu-sual verilişində bugünkü mövzu gənclər və gənclər narahat edən məsələlər olacaq. Elə buna görə də verilişimizə Gənclər və İdman İdarəsinin rəisi Mustafa Nöhbalayevi dəvət etmişik. Xoş gördük Mustafa müəllim. Çox sağ olun. Siz bugün sorğu-sualdasınız. Hazırıq. Deməli, bizim verilişimiz əsasən İzləyicilərimizin suallar əsasında formalaşır və biz elan edəndə ki, bugün Gənclər və İdman İdarəsinin rəisi bizim qonağımız olacaq. Gənclər daha aktiv oldular, daha fəal oldular və öz suallarını bizə ünvanladılar. Amma sual cavabımıza keçməzdən əvvəl istərdim siz ümumiyyətlə Gənclər və İdman İdarəsinin fəaliyyəti haqqında biraz məlumat verəsiniz. Sizdə hansı yeniliklər var ümumiyyətlə? Çox sağ olun. Mən ilk öncə istərdim televiziya tamaşaçılarını salamlayım və həmçinin də Qafqaz TV-nin rəhbərliyinə və əməkdaşlarına minnətdarlığımı bildirim ki, məni bugün də verilişinizə dəvət etmişsiniz. Və məlumat üçün deyərdim ki, Qubar rayon Gənclər və İdman İdarəsi 1995-ci ili yanvar ayından fəaliyyət göstərir və bu fəaliyyəti dövrlərində rayonda gənclərin hər tərəfli inkişafı istiqamətində onların intellektual səviyyəsinin artırılması, bacarıqlı gənclərimizə çıxarılması, həmçinin də idmançı gənclərimizin daha fəal olaraq həm zona, həm də respublika yarışlarında, o cümlədən də ən axırı isə beynəlxalq yarışlarda iştirak etməklə uğur qazanmasına çalışmışdır. Mən qeyd etməliyim, son illərdə və son 2018-ci ildə haqqında mən məlumat verərdim ki, ümumilikdə Gənclər və İdman İdarəsi 2018-ci il ərzində 47 gənclər sahəsində 47 tədbir keçirilib. Bu keçirilən tədbirlər əsasən vətənpərvər ruhda gənclərin inkişaf etdirilməsi, onların tərbiyə olunması, həmçinin hərbi biliklərə yiyələnməsi, intellektual səviyyədə gənclərin üzə çıxarılması, bilik və bacarıqlı fəal gənclərin müxtəlif müsabiqələrdə iştirak etməklə onların tanınması, həmçinin də müxtəlif rayonda fəaliyyət göstərən mövcud idman bölmələri üzrə həm rayon birinciləri, həm də açıq çempionat keçirməklə idmançılarımızın güc qüvvəsini sınamışdır. Və qeyd etmək lazımdır, idman sahəsində, məsələn, biz 2018-ci ildə 42 idman yarışı keçirmişik müxtəlif idman növləri üzrə və bu idman yarışlarında ümumilikdə 3500-dən yuxarı gənc idmançı iştirak etmişdir. Gənclər sahəsində keçirdiyimiz tədbirlərdə isə mən qeyd etmək istərdim ki, 6300-dən çox fəal gənc bu tədbirlərə qatılmışdır. Müxtəlif sahələr üzrə maariflənmişlər. Mustafa müəllim, əlbəttə saydığınız bütün bu tədbirlər, keçirdiyiniz tədbirlər və bu tədbirlərə gəncləri dəvət eləməyiniz, gənclərin aktiv şəkildə bu tədbirlərdə iştirak etməyi əlbəttə ki, təqdirə layiqdir. Amma çox maraqlıdır mənə və siz yəqin ki, daha yaxşı bilərsiniz. Rayonumuzun gəncləri və rayonumuzun gənclərinin simasında ümumiyyətlə bölgə gəncləri daha çox idman sahəsində aktivdirlər, yoxsa intellektual oyunlarda, intellektual məsələlərdə? Siz bilirsiniz ki, Quba Olimpiya kompleksi 2003-cü ildən fəaliyyət göstərir və onun fəaliyyətə başlanması ölkə rəhbəri məsələn cənab prezidentimizin xeyir duası ilə, öz iştirakı ilə onun fəaliyyətə başlaması nəinki Quba rayonunda, həmçinin bölgədə gənclərimizin idmana həvəsini artırdı. Lakin illər keçdikcə həm də Quba şəhərində gənclər mərkəzi, yəni 2013-cü ildə tikilib istifadəyə verildi və həm də ölkə rəhbərdir. Bunun da açılışında iştirak etdi və ümumilikdə son illər isə artıq Quba şəhərində və ətraf böyük kəndlərdə müxtəlif idman zallarının fəaliyyətə başlaması, həmçinin də bizim təşkilatlarımız var ki, gənclərin müxtəlif həm intellektual sahədə, həm bilik və bacarıqların artırılmasında və müxtəlif müsabiqələrin keçirilməsində fəal iştirak edir bu gənclər təşkilatının Nurlu Sabah, həm də yurd gənclərin intellektual inkişafına dəstək ictimai birliyidir ki, bu iki təşkilat da həmçinin gənclərimizin gənclər sahəsindədir. Yəni, onların bilik bacarıqlarının intellektual səviyyəsinin artırılmasında böyük rol oynadı. Mən deməzdim ki, gənclərimiz hansısa bir
ya idmana daha çox gənc meyillidir və yaxud da ki, intellektual sahəyə, bacarıqlı sahəyə hansısa bir çox daha kütlə gənclərimiz maraqlıdır. Mən qeyd etərdim ki, yəni bunu belə bir tərzdə demək istərdim ki, hər bir sahəyə yəni gənclərimiz maraqlıdır. Elə gənclərimiz var ki, həm idmanla məşğul olur, həm də eyni vaxtda intellektual səviyyədə müxtəlif müsahibələrdə, tədbirlərdə iştirak edir və uğurlar qazanırlar. Mustafa müəllim, çox yaxşı, bu dediyiniz faktlar hamısı çox maraqlıdır. Amma bilmək istərdim, yəni gənc, bu dəqiqə hal-hazırda qeyri neft sektorunun inkişafı, gənclərin turizm sahələrinə maraq göstərilməsi məsələsi gündəmdədir. Bu sahədə gənclər və idman idarəsi, gənclərdə gənclərin turizm sahəsinə inteqrasiya etməsi, turizm bölgələrimizin daha yaxşı tanıdılması, turizm məkanlarımızın tanıdılması istiqamətində hansı işlər görür. Yəni belə götürək ki, daha çox ölkəyə xarici turistlərin gəlməsində, onların maraqlı olmasında, onların cəlb edilməsində sosial şəbəkələrdə gənclər çox aktivlik göstərirlər və bir rayona gələn xarici turistlərə də bələdçiliyi bu gənclər edir. Onların özlərinin bu tarixi məkanların tanıdılması sayəsində nə kimi işlər görülür? Bax, siz düzgün buyurursunuz. Azərbaycanın digər bölgələri kimi Qubaranında turizmlə bağlı, turizmə daha meyilli bir bölgədir və mən qeyd edərim ki, bu şimal bölgəsi, o cümlədən Qubaranımız daha çox turist axınına il ərzində, yəni biz bunu hiss edirik və görürük ki, həm yerli turistlər, həm də xarici turistlər gəlir və biz də müxtəlif səbkidə həm Gənclər və İdman Nazirliyinin xətti ilə, həm də Mədəniyyət Turizm Nazirliyinin, hal-hazırda ki, Turizm Agentliyinin onun xətti ilə gənclərin bu sahədə, yəni turizm sahəsində, həm də ki, o turizm daxilində olan yemək-içmək servisində çalışanlarla bağlı, yəni müxtəlif trening kurslar keçirilir və bu keçirilən trening kurslarda əlbəttə ki, biz çalışdırırıq ki, məhz rayonumuzun gəncləri fəal şəkildə iştirak etsinlər. Bu il ərzində müxtəlif vaxtlarda belə trening kurslarda keçirilir. Həmçinin də biz fəaliyyət göstərdiyimiz, bizim rayonda fəaliyyət göstərən gənclər təşkilatlarına həmişə tövsiyə edirik ki, məhz həm Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə, həm də Gənclər Fonduna layihə verəndə ki, o layihə həyata keçirmək üçün, məhz bir neçə layihə də olsun ki, həm qrup şəklində, həm də fərdi şəkildə ki, bu turizmin inkişafı ilə bağlı, gənclərimizin bu sahəyə marağı ilə bağlı və rayonumuzun tarixi mədəniyyətinin öyrənilməsi ilə bağlı layihələr olsun. Bəs Mustafa müəllim, bütün bu tədbirlərdə fəal iştirak edən gənclərin zəhməti necəsə qiymətləndirilirmi? Yəni, sonralar onlarda da həvəs ölməsin, sönməsin deyə. O sahə, yəni bizim əsas iş prinsipimiz, yəni Gənclər və İdman İdarəsinin fəaliyyəti odur ki, yəni turizm sahəsində müxtəlif trening kurslar keçirsin, o gənclərimizi ora cəlb eləyək. Ancaq onların sonrakı fəaliyyəti artıq bizim fəaliyyətimizin üzərində durmur. Yəni onlar hansısa bir istirahat mərkəzində qeyd edək, deyək ki, yaxsa hansısa bir restoranda deyək ki, çalışırlarsa, onların ardıcıl, yəni növbəti fəaliyyətində artıq biz Qubarayın Gənclər və İdman İdarəsi o fəaliyyətə nəzarət eləyə bilmir. Bir növ Gənclər və İdman İdarəsi gənclərin özünü tapmasında, yetişdirməsində, istədikləri sahəyə ünvanlanmasında bir növ vasitəçi olur onların inkişafı üçün. Bu çox gözəldir. İndi keçək suallarımıza. Deməli, Mustafa müəllim, gənclərimizi maraqlandıran suallardan biri. Gənclər mərkəzində çalışmaq üçün nələr lazımdır? Yəqin ki, izləyicimiz bu sualı verərkən nəzərdə tutur ki, hansı bacarıqlara sahib olmaq lazımdır? Gənclər mərkəzində könüllü çalışmaq üçün, mən bunu qeyd edirəm, belə daha doğrusu çıxardı bu sualın məqsədi, mən qeyd edərdim ki, hər bir gəncdə birinci vətənini sevmək, yaşadığı bölgəni sevmək, haradasa intellektual səviyyəsi olmalı və ən əsası da ki, bacarıqlı və fəal gənc olmalıdır ki, o öz marağına əsasən gəlsin, gənclər mərkəzində fəaliyyət göstərsin. Belə gənclərimiz qeyd edən çoxdur, çünki bizim asan xidmətin yarandığı gündən onların səyyar gəlişi, yəni səyyar asan xidmətin fəaliyyət dövründə
Yəni bütün biz könüllüləri demək olar ki, Qubar Öngənzər İdmanı tərəfindən səyyar asan xidmətə könüllüləri bizi təmin etmişik bu illər ərzində. Hal-hazırda da ki, o könüllülər artıq bizim hal-hazırda fəaliyyət göstərilən asan həyat kompleksində, yəni asan xidmətdə bu könüllülərin çoxu artıq daimi işlə təmin olunmuş gənclərdir. Bəs sizin qurumda könüllülər hansı işlə məşğullar? Sizə məlumat üçün qeyd edim, deyim ki, Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin nəzdində, yəni tərkibində Gənclər Təşkilatları Milli Şurası fəaliyyət göstərir və bu Milli Şurada onlarla müxtəlif Gənclər Təşkilatları birləşir və bu bir neçə bundan qabaq bu Milli Şuranın bir böyük layihəsi oldu, könüllü layihəsi və bu könüllü layihəsinin pilot rayonlarından biri də Quba rayonu seçildi və biz hər il, yəni bu ənənə yenə davam edir, biz hər il bir və ya iki gəncimizi Azərbaycanın digər müxtəlif bölgəsində göndəririk, o seçimlə olur, yəni o biz bilmirik. Yəni, məsələn, bizim gənclərimiz haradasa Masallıda, Şirvanda, Qarabağ, aşağı Qarabağ, yəni ki, o tərəflərdə, Ağdam tərəfdə, yəni ki, o hissələrdə, o ərazilərdə könüllü fəaliyyətlə məşğul olublar. Və hər ildə o yəni bizdən gedən, bizim Qubadan gedən könüllünün yerinə onun getdiyi rayondan bizim rayona könüllü gəlir. Biz onu yerləşdiririk və bu könüllü bir ay ərzində bizim Gənclər mərkəzində müxtəlif könüllü olaraq müxtəlif tədbirlər həyata keçirir. Biz ona biz dəstək dururuq və mən onu yəni fikrim budur ki, bu könüllülük fəaliyyəti rayon üçün artıq bir neçə ildir ki, bu pilot layihə kimi rayon bunu iştirak edir bu layihədə. Ona görə də son böyük bu tədbirlər deyək ki, 2015-ci ildə Avropa oyunları, sonradan İslam 4-cü Bakı İslam oyunlarında onlarla Quba gənci var ki, burada könüllü kimi iştirak edib və onlar ölkə rəhbəri tərəfindən sertifikatla, yəni ki, mükafatlandırılırlar. Çox gözəl, çox sevindirici bir haldır. Həqiqətən gənclərin belə dediyiniz kimi ki, gənclərin mübadiləsi, yəni müxtəlif bölgələrdə yer dəyişmə eləməyi, bu həm də gənclər üçün böyük təcrübədir. Növbəti sualımız, gənclər mərkəzində hansı dərnəklər fəaliyyət göstərir? Məlumat üçün qeyd edim ki, biz hal-hazırda Quba rayon Gənclər və İdman İdarəsi olaraq Gənclər mərkəzində yerləşmişik və orada fəaliyyətimizi göstəririk və bu mərkəz də əlbəttə ki, Gənclər üçün, Gənclərin hər tərəfli inkişaf etdirilməsi üçün dikilib istifadəyə verilib. Bugün mövcud olaraq, mən qeyd edim ki, hal-hazırda 6 dərnək orada fəaliyyət göstərir. Orada rəqs dərnəkdir ki, iki növbəli həm burada böyük gənclərimiz üçün, yəni ki, yay vaxtı toylar, el şənliklər daha çox olur və evlənən cütlüklər üçün biz orada rəqs onların öyrənməsi, rəqs dərnəyi var ki, onlar ondan istifadə edirlər. Həm uşaq yeniyetmə gənclərimiz rəqsə həvəsi olan, özləri rəqs öyrənmək istəyən belə gənclərimiz, uşaqlar orada bu dərnəklərdən fəaliyyətindən istifadə edirlər. Həmçinin orada rəsim dərnəyimiz var. Bu rəsim dərnəyində də rəsim çəkməyə həvəsli olan uşaq və yeniyetmələr orada məşğul olurlar. Bundan başqa bizim orada musiqi dərnəyimiz var. Bu musiqi dərnəyi iki dərnəkdir ayrıca. Bunlar həm qrup şəklində olan gitara çalan gənclərimizdir. Onlar öz maraqlarına görə orada bir qrup şəklində olar onu öyrənirlər, özləri məşğul olurlar. Həmçinin də ki, həvəsi olan yeniyetmə uşaqları musiqi müəllimi var orada. O müxtəlif həm gitara, həm tar müxtəlif musiqi alətləri ilə onları öyrədir. Bundan başqa orada bizim xarici dil, ingilis dil öyrədim kursu fəaliyyət göstərir və idman sahəsində isə bizdə orada məlumdur ki, Gənclər mərkəzində həm şahmat, həm də tenis salı var. Hal-hazırda tenis salı, tenis bölməsi fəaliyyət göstərir. Şahmat bölməsini isə artıq biz yaz ayından, yəni aprel ayından yenidən fəaliyyət başlaması nəzərdə tuturuq. Çox gözəl, inanıram ki,
Dərnəklərlə maraqlanan izləyicimiz öz sualına ətraflı cavab tapdı və ona hansı dərnək maraqlıdırsa müraciət edəcək. Deməli, gənclər üçün hansı imkanlar var gənclər mərkəzində? Yəni ki, elə bu da dərnəklərin aid bir sualdır, izləyicimiz sual verir, hansı imkanlar var? Yəni ki, gənclərin inkişaf etdirilməsi, daha aktiv olması üçün nəzərdə tutulur. Siz bilirsiniz ki, Gənclər Mərkəzi həm də avqustda vaxtın təşkili üçün nəzərdə tutulur və Gənclər Mərkəzində, yəni orada biz gənclərin avqustda vaxtı, onların, məsələn, bizdə pedagoji universitet fəaliyyət göstərir, sənaye pedagoji texnikum fəaliyyət göstərir, peşə liseyi fəaliyyət göstərir və bu fəaliyyət göstərən təhsil ocaqlarından əsası pedagoji universitetin tələbələri daha çox Gənclər Mərkəzinin o fəaliyyətindən istifadə edirlər. Onlar tez-tez orada olurlar, öz ad günlərində orada keçirməyi üstün tuturlar. Bu artıq ənənə halını alıb. Həm də onlar asta vaxtlarını gəlirlər orada bilyar zalından, tenis zalından istifadə edirlər. Vaxt olanda şahmat oynayırlar. Həm də gənclər üçün ayrılmış kafe var orada. O kafeydə oturub onlar öz asta vaxtlarını bir-birlərinə yəni söhbət etməklə, çay süfrəsi, çay içməklə vaxtlarını keçirirlər. Çox sağ olun. Bunlar hamısı çox gözəl sadaladıqlarınız. Bundan başqa heç gələcəkdə belə bir imkan varmı ki, sizdə hansı bir marifləndirici xarakterli bir filmlərin nümayişini keçirəsiniz və yaxud ki, o filmlər haqqında gənclər toplaşı müzakirələr aparsınlar? Məsələn, belə bir layihəniz varmı, plan varmı? Biz o layihələri Təbii ki, o sadaladığınız o gənclərin asudə vaxtın səmərəli təşkilinlə bağlı. Biz onu, o tədbirləri hansısa filmlərin, həm bu Xocalı'nla bağlı filmlərdir, həm 20 Yanvarla bağlı filmlərdir və müxtəlif cəhbə bölgəmizdən, yəni Milli Qəhrəmanlarla bağlı filmlərdir ki, bunları biz orta mütəhsil məktəblərində bu keçən ildə keçirmişik, bu ildə planlaşdırılır və bu aylar ərzində biz onu məktəblərdə keçirmirik. Sadəcə Gənclər Mərkəzində onu biz ancaq Gənclər və İdman Nazirliyinə birgə bir neçə layihə olub ki, onların xətti ilə və bizim təşkilatçılığımızla bu işləri biz yəni müxtəlif həm gənclərin arasında vətənpərvərlik tərbiyəsini yüksəldən, onları müxtəlif sahələrdə inkişaf etdirməyə sövq edən müxtəlif filmləri nümayiş etdirmişik. Çox gözəl. Növbəti sualımız elə qeyd elədiniz ki, sizdə fəal gənclər Dövlət Pedagoji Universitetinin Quba filialının tələbələridir. Elə həmin universitetin tələbəsi yazır ki, mən tələbəyəm və sizdə tələbələrə çalışmaq üçün nə kimi güzəşlər edilir? Universitetdə oxuyan və sizdə işləmək üçün müraciət eləyən olurmu? Olubsa onlara hansı güzəşlər olur? Mən məlumat verim ki, Gənclər və İdman İdarəsində yəni diplom, yəni ali məktəbi oxuyub qutaran gənclər işləyə bilər. Yəni onlar dövlət qulluğu, yəni dövlət qulluğundan sertifikat aldıqdan sonra əgər bizdə idarəmizdə vakant yer olarsa, bizim idarəmizdə imtahan verdikdən sonra ikinci müsahibədən keçərək bizim idarəmizdə işə qəbul oluna bilər. Ancaq ki, Gənclər Mərkəzi haqqında mən onu məlumat verim. Gənclər Mərkəzi artıq bizim Qubadakı Gənclər Mərkəzimiz Azərbaycan Gənclər və İdman Nazirliyinin balansına verilməsi məsələsini biz qaldırmışıq. Bunu bizim hörmətli başçımız Cənab Ziyəddin müəllim də elə ilk Qubaya gəldiyi gündən bilirsiniz ki, o gənclərimizə böyük diqqət və dəstək göstərdi. Elə gəldiyi günlərdən gənclərin hər tərəf fəaliyyəti üçün çox bizə tövsiyələr verdi. Gənclər parkının tikintisində tövsiyə, yəni tikintisini başa çatdırdı. Həmçinin Gənclər Mərkəzinin fəaliyyətindən yaxından maraqlandı və bu gün də o bizim fəaliyyətimizi diqqətdə saxlayır və onun köməyi ilə biz artıq Gənclər Mərkəzini Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin balansına verilmə məsələsini qaldırmışıq və bu yaxın günlərdə həll olunarsa, əlbəttə ki, orada gənclərimizin fəaliyyəti üçün çox gözəl bir şərait yaranacaqdır. Çox sağ olun.
Müsov müəllim, ötən il və bu il ərzində hansı uğurlara imza atmışsınız? Yani, bu da tamaşaçımızı maraqlandıran sualdır. Uğurlarımız çoxdur. Yəni, mən ən böyük uğuru, yəni, ötəndən də biraz uzaqlaşıb, yəni, biraz keçmişə baxdıqda, 2013-cü ildə bizim Gənclər Mərkəzimizin fəaliyyəti başlaması və artıq 2014-cü ildə Gənclər və İdman Nazirliyinin hər il keçirdiyi Gənclər Paytaxtı, internet vasitəsilə keçirdiyi Gənclər Paytaxtı seçimində məhz Quba rayonunun Gənclər Paytaxtı seçilməsi, mən bunu yəni uğurumuz kimi qiymətləndirirəm ki, 2014-cü ildə Quba Gənclərinin fəallığı, yəni Gənclər Mərkəzinin fəaliyyəti başlaması və istifadəyə verildikdən sonra Quba Gənclərinin uğurlarının çox artması və fəallaşması nəticəsində Qubalı Gənclərin Qubanı Gənclər Paytaxtı seçməsində, yəni bunu mən uğurumuz elan edirəm, yəni uğurumuz kimi qiymətləndirirəm və ötən ili qeyd edək ki, yəni bu bizim Reyhan Camanovumuz, yəni gəncimiz var. O dünya üzrə Heştad xanım içərisində seçilmiş bir gəncimizdir. Bu da bizim böyük uğurumuzdur. Çünki o da Qubadan, yəni bu o qız o gəncimiz Qubada böyüyüb, Qubada təhsil alıb. Bu Qubanın nailiyyəti qeyd etmək istərdim. Və bundan başqa Qubalı gənclərimiz var ki, onların səsi hal-hazırda da beynəlxalq, yəni ölkəmizin hüdudlarından, kənardan gəlir. Onların orada bacarıqları, həm kompüter proqramları sahəsində, həmçinin də mən idmanımızı göstərərdim. Bizim, məsələn, keçən ötən il deyək ki, bizim ağır atletikada Elşan Ağayev dünya çempionumuz olmuşdu. Ondan başqa keçən il, ötən il Musa Mirzəyev, Yunan Roma güləşi üzrə o da dünya çempionu oldu. Telman Məhərrəmov, King Boxing üzrə dünya üçüncüsü oldu. Və bunlar çoxdur. Yəni, Taekwondo üzrə bizim idmançımız orada ikinci yeri tutdu dünyada. Və müxtəlif Avropa turnirlərində uğurlarımız oldu. Mən qeyd edim, bu uğurlarımız var, ancaq mən yenə qeyd edim ki, bu uğurlarımızla biz yəni dayana bilmərik ki, biz uğur qazandıq, bundan sonra fəaliyyət. Ancaq biz bugünkü fəaliyyətimizi daha da möhkəmləndirməliyik, daha da qalaballaşdırmalıyıq ki, Quba gəncləri həmişə qabaqda olsun, uğurları bol olsun. Mustafa müəllim, gənclərin beynəlxalq olimpiyadalarda iştirakına nə kimi köməklik göstərirsiniz? Gəncimiz maraqlanır. Quba rayon Gənclər və İdman Nazirliyinin rəisi olaraq onu qeyd edim ki, beynəlxalq olimpiyadalar, ümumiyyətlə beynəlxalq yarışlar, Azərbaycan Respublikası Təhsil Nazirliyi və Gənclər və İdman Nazirliyi tərəfindən və digər Adiyyatı Nazirliyi və qurumlar tərəfindən beynəlxalq olimpiyadalar keçirilir. Sadəcə bizim işimiz nədir? Bizim işimiz intellektual yarışlar keçirməklə, təhsil sahəsində deyək, müxtəlif tədbirlər keçirməklə bu gənclərimizi olimpiyadaya hazırlamaqdır. Yəni, Gənclər və İdman İdarəsi, yəni olimpiyadaya, o olimpiyada iştirak edən gənci o olimpiyadaya hazırlamağı daha, yəni ki, bu bizim işimiz bundan ibarətdir. Onun arada iştirakı isə əlbəttə ki, mərkəz, yuxarı qurumların, yəni onların tabiçiliyində olan bir məsələdir. Əslində, siz daha böyük işlə məşğulsunuz, çünki əsas olimpiyadada iştirak yox, o olimpiyada iştirakı hazır yəni, oynamaqdır. Yəni, gənclərin özlərini o olimpiyadalara hazır hissedilməsidir. Hazırlamaq. Çox böyük işlərlə məşğulsunuz. Fəal, diribaş gənclər dəstəsi yaratmaq üçün nələr etmişsiniz və belə gənclərin sayının artırılması üçün hansı tədbirləriniz olur? Yəni ki, bu gənclərin aktivləşdirilməsi, daha fəal olması, bütün sahələrdə aktiv olması ilə əlaqədar bir sualdır. Bunu qubaran üçün demək olar ki, bu könlünü ilə bağlı bir sualdır. Yəni ki, fəal gənc nədir? Fəal gənc olur ki, fəal gənc həm yox, Mustafa müəllim, elə deyək, yəni ki, fəal onsuz da fəaldır, harada olsa gəlir tapır. Digər gənclərin aktivləşdirilməsi, daha fəallaşdırılması, yəni, mən ona gəlib çıxmaqsa, fəal gəncin ətrafında əlbəttə ki, onun yanında ya 5 ya 10 digər gənc də var. Bu, onun ətrafındakı gənclərin əlbəttə hamısı fəal deyil. Biz də çalışırıq ki, bu fəal gəncin
onun özündən, fəal gəncin fəaliyyətindən, onun dirbaşlığından, onun o gənclər arasında apardığı təbliğatı elə bir tərzdə aparır. Biz onu aparaq ki, o təbliğatı ki, o fəal gənc, o yanındakı o fəal olmayan gənclər də o müxtəlif tədbirlərə, müxtəlif rayonda gedən ictimai tədbirlərə cəlb eləyə bilsin. Mən qeyd edim ki, yəni Qubada fəal gənc çoxdur. Elə yenə qayıdıram ona, asan xidmətə baxsanız, yəni bizim fəallarımız hamısı orada könüllü ilə məşğuldur. Yəni heç bir vacib almadan orada könüllü fəaliyyət göstərirlər. Və yaxud da təşkilatlarımız var ki, təşkilatlarda keçirilən tədbirlər vaxtı bu gənclərimiz orada könüllü olaraq o tədbirlərin keçirilməsi kömək edirlər. Ancaq ki, qeyd etərdik ki, fəal gənclərdir, baş gənclərin gənclər mərkəzində cəlb eləyib, onları daha çox, yəni auditoriyasını çoxaltmaq, bu bizim işimizdir və biz çalışacaq ki, fəal gənclərimiz daha çox olsun. Çox sağ olun, Mustafa müəllim. Sona yaxınlaşırıq. Sizin bizim auditoriyadan istifadə edib gənclərə demək istədiyiniz, müraciət eləmək istədiyiniz sözlər var mı? Bizim Quba gənclərimiz həmişə vətənini sevən, vətənini hörmət edən, ölkə rəhbərini dəstəkləyən, ölkədə aparılan siyasəti bəyənən gənclər olub, həm də fəal gənclər olub, nümunəvi gənclər olub, Quba gəncliyi, Azərbaycan gəncliyinin tərkib hissəsi kimi. Və mən gənclərimizə bir daha mükəmməl təhsil almalarını, onların vətənini sevmək, hərbi xidmətdə üçün özlərini hazırlamağı, yəni keçirilən hərbi idman oyunlarında fəal iştirak etməyi. Həmçinin mən gənclərimizə tövsiyə edərdim ki, rayonda gedən ictimai siyasi həyat fəaliyyətlərini gücləndirsinlər ictimai siyasi həyatda. Rayon rəhbərliyinin ətrafında sıx birləşərək, onun rayonda apardığı quruculuq, abadlıq işlərində gənclərimiz yaxından iştirak etsinlər. Necə ki, bu həmişə belə olub, həmişə rayonda əsas aparıcı qüvvə gənclər olub. Mən inanıram ki, nəinki Qubamızın, həmçinin Azərbaycanın inkişafında Azərbaycan gəncliyinin tərkib hissəsi olan Quba gəncləri də həmişə qabaqda olacaqlar. Çox sağ olun, Mustafa müəllim. Verilişimizin sonuna çatdıq. Təşəkkür edirəm ki, dəvətimizi qəbul elədiniz, gəldiniz və gənclərimizi maraqlandıran sualları cavablandırdınız. Mən də minnətdarlığımı bildirirəm sizə, məni dəvət etdiniz, bu gözəl verilişdə iştirak etdim. Və bir daha gənclərimizə üzümü tutub bildirirəm ki, onlar hər zaman Quba Gənclər Mərkəzinin hər şəraitindən, onun fəaliyyətindən istifadə edə bilərlər. Bizim Quba Gənclər Mərkəzimiz gənclərin üzünə açıqdır. Çox sağ olun. Belə dəyərli izləyicilər, sorğu-sual verilişini izlədiniz. Xatırladım ki, sorğu-sual verilişinin bugünkü mövzusu gənclər və gənclərin narahat edən məsələlər idi. Və bu məsələlərə cavab tapmaq üçün bizə Quba rayon Gənclər və İdman İdarəsinin rəisi Mustafa Möhbəlayev köməkliyi elədi. Sağ olun, görüşmək ümidi ilə.